Azərbaycan ordusunun xəritə əsasında irəliləməsi və mövqe tutması ermənilər tərəfindən birmənalı qarşılanmayıb. Bəzi mənbələr isə bu məlumatı şişirdərək insanları təşviş içində saxlayır. Qeyd edək ki, Azərbaycan ordusu Zəngəzur istiqamətində xəritə üzrə Azərbaycana aid yerləri nəzarətə götürüb. Ancaq orada nə ölü, nə də yaralı olmayıb. Ötən gün isə erməni tərəfindən bir qrup şəxs Azərbaycan ordusuna qarşı təxribat törətmək istəyib. Ancaq bunun qarşısı alınıb. Daha sonra Azərbaycan Hərbi Hava Qüvvələrinin qırmızı təyyarələri və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları təlim məqsədi ilə havaya qaldırılıb. Azərbaycan Xarici İşlər Nazirliyi sərhəddə sakitlik hökm sürdüyünü açıqlayıb. Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı ölkələrinə müraciət məsələsi isə bu, Ermənistanın məsələni siyasiləşdirmək niyyətindən başqa bir şey deyil. Bundan əlavə qeyd edək ki, Ermənistan tərəfdə ordunun bir nömrəli döyüş hazırlığı vəziyyətinə gətirilməsi və dövlət öz işini görməzsə, könüllü dəstələr yaradaraq özlərini müdafiə edəcəklərinə dair məlumatlar dolaşır.